Ermənə silli Suriyalı muzullar Ermənistan tərəfdən Azərbaycana qarşı döyüşlərdə iştirak edirlər. Bu barədə Suriya İnsan Haqları Müşahidəçiləri Təşkilatı məlumat yayıb. Ermənə silli Suriyalı döyüşçülərin Azərbaycana qarşı döyüşlərdə iştirak etmək üçün Ermənistana aparıldığı barədə məlumatlar var deyə açıqlamada bildirilir. Təşkilat həmçinin bəzi media mənbələrində 4000 Suriyalı döyüşçünün Azərbaycana gətirilməsi ilə bağlı xəbərlərə də münasibət bildirib. Təşkilat Suriyadan 4000-ə yaxın döyüşçünün Azərbaycana gətirilməsi ilə bağlı xəbərin tamamilə yalan olduğunu deyib.